ATV'nin keçmiş prezidenti, əməkdar jurnalist Vüqar Qaradağlı'nın oğlu Aydın nişanlanıb. Aydın Qaradağlı Lalə Bağırova adlı xanımla evlənməyə hazırlaşır. Nişan mərasimi ötən gün şəhər restoranlarının birində baş tutub. Gecədə Vüqar Qaradağlı gəlinin barmağına nişan üzüyünü taxıb. Qeyd edək ki, 2022-ci ilin iyununda Qaradağlı'nın qızı Gültəkin tanınmış proqramçı Tural Bədirxanlı ilə nişanlanıb. Sosial ödənişlərimi yoxladım. AYNES-də işlədiyim dövrdə pensiya fonduna bir qəpik də ödənməyib. Bu sözləri aparıcı Ulvira Qarayeva sosial şəbəkədə yazıb. O, bir vaxtlar çalışdığı, hazırda fəaliyyəti dayandırılan AYNES telekanalından şikayət edib. Ulvira bildirib ki, illərlə maaşından pensiya fonduna pul kəsilsə də, heç biri ora ödənməyib. Halbuki, hər maaşımdan pul kəsilirdi. Bunu mənə bir həmkarım demişdi, inanmamışdım. Amma doğrudan beləymiş. Ödənişlər demək hər ay cibə gedirmiş. İllərlə soyulmuşam, yağmalanmışam. Bu azmış kimi gələcəyimdən doğrulanıb.